Sənətin qəribə sehri var. Adam var qəlbinin sirrini, sehrini sözə açır. Adam var min bir rəngə. Kiminin də duyğuları dil açır musiqi ilə. Fərqi yoxdur. Bütün hallarda insan qəlbinin ən yüksək, müqəddəs sesləri vəsf olunur. Təbiətin ən böyük möcüzələrindən biri rənglər dünyasıdır. Öz sözünü, düşüncələrini rənglərin dili ilə insanlara çatdırmağı bacaran rəngkarların sənət dünyası, dünya mədəniyyətinin incisidir. Özünə məxsus sənət inciləri ilə Azərbaycan təsviri incə sənətini zənginləşdirən rəssamlarımızdan biri də akademik Mikayıl Abdullayev. O, 1921-ci il noyabrın 19-unda Bakıda ziyalı ailəsində anadan olmuşdu. Keçmiş Çadrovda, indiki Mustafa Söpü küçəsində yaxşı bir evləri vardı. 8 uşağın axırıncısı, son 5-i idi. Atası Hüseyn Kəblə Abdulla dövlətli tacir idi. Abdulla kişinin xanım karvansarayında, indiki 5 mərtəbə deyilən yerdə 10 aşın malçı dükanı olub. İrandan Azərbaycana müxtəlif mallar, ədviyyat və zinət əşyaları gətirib satdırırmış. 1938-ci ildə sərhəd bağlanır. Kəblə Abdulla qalır Arazın otayında. Anası Cavahir xanım qızlar gimnaziyasında təhsil almış ziyalı qadınlardan idi. Azərbaycan dilinin incəliklərini çox mükəmməl bilirdi. Klassiklərin, Nizaminin, Füzulinin əsərlərini əzbərdən deyərdi. Mirzə Ələkbər Sabirin Hop-Hop-naməsi bu evin stolüstü kitabı idi. Rəssamlığa meyil göstərməsində ona Sabirin şeirlərinin personajları da təsirini göstərirdi. Lap uşaqlıqdan rənglərə marağı çox idi. Harda rəng görərdi, əllərini, üstünü rəng eləyərdi. Mənsə öz-özümə gülərək çox təmkinlə, səbirlə üst başını rəng eləməsin deyə onu başa salırdım ki, bax belə eləmək olmaz. Uşaqlıqda keçirdiyi bədbəxt hadisədən sonra biz onun üçün çox narahat idik. Əslində əlimizi ondan tamam üzmüşdük. Adətim üzrə gözlərimi, xüsusilə sol gözümü həddindən artıq sıxardım. Bunun da səbəbi belədir. Hələ bir yaşında olarkən təsadüf nəticəsində, yəni yanan lampanın üstünə yıxılaq, nəticədə 2 ilə yaxın gözlərim tamamilə tutulur. Qonşumuz Tövbə xanım ziyarətə gedəndə mən də onun üçün niyyət tutub nəzir dedim. Pul kisəmdə olan dəmir pulları Tövbə xanıma verdim ki, ziyarətgahda olan göyərçinlər üçün dən alıb aparsın. İnşallah. Onların ov sanatı balam üçün düşərli olar. Allah səsimizi eşidər. Oğlumun gözləri açılar. Bir neçə vaxt keçdi. Bir gün evdə oturub süfrə tikə-tikə Mikayla nağıl danışırdım. Həmişəki kimi yenə də hər şeylə maraqlanır, suallar verirdi. Birdən o bir xeyli susdu. Sonra qışqırdı. Ana, ana, ona bax, oradan işıq düşür. Eşitdiyimə, gördüklərimə inanmadım. Nə? Hanı? O bir də göstərdi. Pəncərədən işıq düşdüyünü yenə dedi. Başa düşdüm ki, balamın gözləri açılıb. Sevincimdən bir anlıq çaşıb qaldım. Tez onu bağrıma bastım. Allahım, şükürlər olsun sənə. Həyata nikbin baxışı, dərin müşahidə qabiliyyəti, qeyri-adi rəng duyumu, Allahın ona bəxş elədiyi nadir istedad, hələ uşaqlıq illərindən onun kamil rəssam kimi formalaşmasına öz təsirini göstərməkdə idi. Onun uşaq təxəyyülünün, fantaziyasının zənginliyindən xəbər verən rəsimləri evlərin divarlarında, qapılarında, hər yerdə öz izlərini qoyurdu.
10-12 yaşlarında artıq o təbiətin yaratdığı varlıqlarda rəng çalarlarını fərqləndirməyə, müqayisə eləməyə çalışırdı. Onda yaradıcılığa meyl yəqin ki, gendən gəlmişdi. Böyük oğlum İsmail Abdullazadə ədəbiyyatçı, teatr rejissoru idi. İsmail da həm yazar, həm də xarici ədəbiyyatdan tərcümələr edərdi. Mikayıl Abdullayev 7-ci sinifi bitirir. O, rəssamlıq məktəbinə getmək üçün tibbi nəzarətdən keçməli olur. 35-ci ildə Bakıdakı rəssamlıq texnikumuna daxil olmaq üçün təbabət komissiyası məni rəssamlıq sənəti ilə məşğul olmaqdan tamamilə məhrum etmək niyyətinə düşmüşdü. Təsadüf olmasaydı, bəlkə də rəssamlıq texnikumuna daxil ola bilməzdim. Bütün günü məktəbə gedə bilməyəcəyi haqqında düşünür. Onda qardaşı İsmail, Nigodnu sözünün önündəki ne sözünü pozur. Beləliklə, Mikayıl sənədlərini rəssamlıq məktəbinə təqdim eləyir. Rəssamlıq məktəbində ilk dəfə adını eşidib əzbərlədiyi rəssam Əzim Əzimzadə idi. İlk dəfə Bakıda Azərbaycan rəssamlarının Bahar sərgisində 5-6 əsərlə iştirak etmişəm. İşlərin Əzim Əzimzadənin xoşuna gəlib xəbəri həmişəlik xatirimdə həkk oldu və məndə sənətə qarşı xüsusi səy və həvəs oyatdı. Rəssamın diplom işi Qəmər Almaszadə, Əminə Dilbazi tabloları olmuşdu. Həmin dövrdə yaradıcı adamlar sıxışdırılaraq sosializm-realizm cəryanını salınırdı. Rəssamlıq məktəbində dərs deyən müəllim və tələbələr özlərini ifadə üçün realizm və formalizm cərəyanına üstünlük verirdilər. Mikayıl Abdullayev belə ziddiyyətli şəraitdə təhsil alırdı. Amma o forma dalınca yox, daha çox realistlərə üstünlük verirdi. Elə bu səbəbdən də ömrünün axırına kimi realizm və klassizmi özünün yaradcılıq yönümünə çevirməklə ona sadiq qaldı. Onun ən böyük arzusu ali rəssamlıq təhsili almaq idi. Nəhayət, 1939-cu ildə Surikov adına Moskva Dövlət Rəssamlıq İnstitutunun təsviri sənət fakültəsinə daxil olur. O, Profesor Qrabarın və Gerasimovun kursunda təhsil alır. Klassik və müasir dünya rəngkarlığı sənətinin sirrlərini öyrənir. Sergey Gerasimov həm professor mu olub, həm Eseri Rəssamlıq Akademiyasının 7 il bir yerdə rəhkarlıq sessiyasında yaxınlığımız olmuş və həm də Eseri Rəssamlar İttifaqının Moskvadakı katibliyində 6 il baxım işləmişik. Sergey Vasil üçün mənə bağışladığı albüm və kitabları, mənim yazdığı haqqımın dedikləri və yazıları bir çox rəyləri də qalır. Korinlə 9 il akademiyada tanışdıq. Pavel Dimitriç, o Piragovskiy evində və emalatxanasında tez-tez olmuşam. Təbiidir ki, bu imzaların heç bir təsadüfü deyildir və hər şeydən qabaq bunların hamısının yaxınlıq və ünsiyyətdən əmələ gəlmişdir. 1941-ci il Böyük Vətən müharibəsi başladığından o yenidən Bakıya dönür. Teleqraf agentliyində təbliğat plakatlarının yaradılmasında yaxından iştirak edir. Eyni zamanda rəssamlıq məktəbində dərs deməyə başlayır. 1945-ci ildə Böyük Vətən müharibəsi başa çatdıqdan sonra Mikayıl Abdullayev ali rəssamlıq təhsilini başa çatdırır. Dünyaya gözümü açan gündən yolların vurğunu olmuşam. Ən yaxşı tabloların qəhrəmanlarını bu yollarda, doğma torpağa bağlı, əməyə bağlı adamların arasında tapmışam. Mikayıl Abdullayevin əsərlərində gül çiçəkli Qarabağa, Bozdağın ətəklərinə, Abşeronun mavi sahillərinə, yaşıl Lənkəran düzlərinə səyahət etdikcə, sanki insanı doğma Azərbaycan təbiyyətindən qopub gələn şən, cingiltili rənglərin musiqisi müşayiət edir. Masallı qızları, Lənkəran qızları, Çəltikçi qızlar, Xaçmaz qızları, işdən qayıdanlar, Üzeyrin məktəbə getməsi, Abşeronda, Mərdəkanda, Tikintidə və başqa əsərləri sərgilərdə nümayiş etdirilib, tamaşaçılar tərəfindən maraqla qarşılanır.
Rəssam yaradıcılığına heyran olduğu Səməd Vurğunun da bir neçə portretini çəkir. Səmədin çox xoşu gələrdi ki, balaca qız Aybəniz bunun üçün çay gətirir. Xəbər bacı geyindirdi çox əşəz belə, Qarabağ, Qazaq, o qaydanın. 47-ci ildə axşamı çəkəndə həmən Aybəniz, həmən balaca qızı saldım, axşam qaydanasını saxlayı verəm. Mikayıl Abdullayevin Ümütfaq sərgisində nümayiş etdirilən axşam tablosu sənət aləmində onun adını, ünvanını təsdiq etdi. Bu əsər İncəsənət Muzeyi ekspozisiyasının demək olar ki, şah əsərlərindəndir. Mingəçevir silsiləsindən olan, dövrünün romantikasını əks etdirən Mingəçevir işıqları, Səadət qurucuları, Rəfiqələr, Kürün sahilində və onlarla başqa tabloları Azərbaycan rəngkarlığında sənaye mənzərələrinin gələcək inkişaf dinamikasını müəyyənləşdirir. Mikayıl Abdullayevin Masallı Suitası silsiləsini təşkil eləyən Uşağın Dalınca, Masallıda Kalxoz Bazarı, Astarada Çay Yığımı, Üzümçülər, Azərbaycan Çöllərində, Ananın Gələcəyi və başqa bu kimi monumental əsərləri onun istedadının yeni qatlarını üzə çıxarıb, ona böyük şöhrət gətirdi. Həyatda bəzən romantik hisslərə qapılsa da, sənətdə o əsl realist idi. İz tutarlı tablo Nizaminin İskəndərnamə poeması mövzusunda Vəsiyyət adlı yağlı boya ilə çəkdiyim bu böyük həcmli tablonu mən 20 yaşında çəkmişəm. Yeni şəhərin salınması tablosu necə də dəqiqliklə, xırda detallarla göstərilir. Dostluq müqaviləsi əsəri də onun ən parlaq sənət nümunəsi kimi yarandı. Bu eksponat Tbilisi İncəsənət Muzeyində saxlanılır. 1958-ci ildə Brüsseldə Ümumdünya sərgisində nümayiş etdirilən Sevinc adlı əsəri ona Azərbaycandan çox-çox uzaqlarda geniş şöhrət qazandırır. Bu əsər dəqiq kolorit seçimi, rəng duyumu və duyğu baxımından çox fərqlidir. Burada o, qadın gözəlliyi ilə təbiət gözəlliyi arasında mövcud olan əbədi harmoniya və ahəngdarlığı açıb göstərir. Moskvada SSR Rəssamlıq Akademiyasının medal və diplomu ilə təltif olunur. Onun fırçası sərhəd tanımayıb. Doğma Azərbaycanımızı necə incə vurğunluqla kətana köçürübsə, İtaliya, İspaniya, Macaristan, Polşa, Almaniya, Hindistan, Əfqanistan torpaqlarında olarkən bu yerləri də eyni məhəbbətlə fırçayar. Mikayıl Abdullayev tez-tez Ümumittifaq və beynəlxalq sərgilərdə iştirak edir, xarici ölkələrdə yaradıcılıq səfərlərində olurdu. Rəssamın yaradıcılıq silsiləsinin bir qolu da Renesans diyarı olan İtaliyada yaratdığı quaş işləridir. İtaliyədə çoxdur xatırlarım. Oran məşhur rəssamların yazılarına çox yaxın olmuşam. Çişara romanının müəllifi, İki Qəpiklik Ümut filminin senarisinin müəllifidir. Böyük yazıcıdır Alberto Marai, onu çəkmişəm. Anna Salvatore çox maraqlı qadın rəssamdır. Evində emalatxanasında olduğum portretini çəkdim. 39-cu ildə Romadakı Gabbiana göğərçin mənəsini verir. Sərgi salonunda tanışdığımız başladı. Sonra Quttuzon emalatxanasında oldum. Onun razılığı ilə portretini akvarel rənglərlə çəkdim. Portret Quttuzon çox xoşuna gəldi. Şəklin yuxarı üçüncündə o belə sözlər yazıbdı. Əziz həmkarım Mikayıl Abdullayev mənim stüdyoma gəlməsi münasibətilə Bakıdakı görüşlərimizə qədər. Renato Quttuz, Roma 1969. Onun ən böyük arzularından biri də əfsanələr ölkəsi Hindistana yaradıcılıq səfəri etmək olur və bu arzusu 1957-ci ildə reallaşır. Bakıda bir müdazim Hind filmləri gəldi. Raju Kapoor, Nərgiz də gəlmişdi. Həmən vaxtlardır, mən də demək yola düşdüm Hindistana. İtaliya kimi Hindistan səfəri də rəssamın həyatında böyük rol oynamış və öz məhsuldarlığı ilə diqqəti çəkmişdi. Mikayıl Abdullayevin Hindistan silsiləsində qadın obrazları xüsusi yer tutur. Bu silsilədən olan Indira Gandhi,
körpəsini əmizdirən ana, Bengal qızları, balaca Çandra, işdən qayıdanlar, xatirələr, uzaq çaypurda və başqa əsərləri yadımıza salaq. Onların milli geyimlərinin əlvanlığı, bəzəyi, üzərindəki ifadələri belə tamamilə fərqli və maraqlıdır. Öz milli kolorisi və bəşəriliyi ilə diqqəti çəkən bu tablolar da Moskvada, Qərbin və Şərqin bir sıra ölkələrində nümayiş etdirilmişdi. 1958-ci ildə Brüsseldə keçirilən Ümumdünya sərgisində qiymətləndirilərək SSR Rəssamlıq Akademiyasının medal və diplomuna layiq görülür. Bombeydən Məqbul Füda Hüseyin çox yaşı sənətkardır. Onun mənim albumda orijinal əl rəsmləri var. Mənə gündəliyim bağışlayıb, orada yaxşı rəsmlər var. Mikayıl Abdullayevin Hindistana ikinci səfəri 1970-ci ildə olur. Burada geniş sərgisi nümayiş olunur. Məhz Hindistana həsr etdiyi rəsmlərə görə o, Cavahirlər Nehru adına beynəlxalq mükafatına layiq görülür. Rəssam üçün bütün rənglər əzizdir. Amma isti rənglərin ahənginə daha çox müraciət edir. Onun əlində fırça sanki dirijor çubuğunu xatırladırdı. O fırçanı hərəkətə gətirəndə, kətan üzərində rənglər, boyalar, insanın ruhuna sakitlik gətirən harmonik melodiyalar kimi çizilib baxırdı. O öz əsərlərində musiqi ilə rəngin vəhdətini sanki birləşdirir. Onun qeyri-adi, xüsusi rəng doyumu var. Musiqidə səsi, rəssamın rənglərini, şairin qələmini ümumi ilhama bağlanan varlıq hesab edir. O, səfərləri və düşüncələri haqqında yüzlərlə məqalə və resenziyalar yazır. Rəssam olmasaydı, bəlkə də yaxşı yazıcı ola bilərdi. Çaylı Xatirələr kitabı və Qlazan Bakınsa rus dilində kitablarım çıxdı nəşirdən. Sonra bir xeyli yazılarım olur. O, ingilis, ərəb, fars, rus, türk dillərini çox gözəl bilirdi. İtalyan dilində biraz danışırdı. Mikayıl Abdullayev geniş, çoxşaxəli yaradıcılığa malikdir. O yalnız rəngkar kimi deyil, həm də istedadlı qrafika və bacarıqlı illüstrasiyacı kimi tanınır. Bu janrda bir-birindən qiymətli, maraqlı sənət nümunələri yaradır. Süleyman Rəhimovun Şamo, Mirzə İbrahimovun Gələcək Gün, Bəxtiyar Vahabzadənin Şəbi Hicran, Molla Nəsrəddin Lətifələrinə, Dədə Qorqud əsərlərinə həsr etdiyi illüstrasiyalar emosional təsir gücü, dərin ifadə tərzi ilə seçilir. Dədə Qorxud silsiləsinin yeniliyi onda olub ki, ilk dəfə milli miniatüranın köklərinə müraciət eləmiş olmuşam. Səhnə-səhnə, ayrı-ayrı təzə bir format ki, bu 56-cı ildə Dədə Qorxud boylarına çəkilən şəkillər Nizam Muzeyində çıxandan sonra bizim qrafikada bir yenilik meydana gəldi. Mən həm adi tarix kitablarını, həm də arxivlərdə saxlanılan nadir nüsxəli qədim tarix kitabları ilə məşğul olmağı xüsusilə çox sevirəm. Bu məşğuliyyət mənim əsl peşəmə də köməyə dəyir. Yaradıcı şəxslərin portretlərini çəkərkən o, ilk növbədə personajın fərdi xarakterini, zahiri görünüşü ilə daxilən yaşadığı psixoloji anları təsvir edirdi. Onun Nizami, Füzuli, Nəsimi, Fətəlixan, Molla Pənah Vaqif, Qasım bəy Zakir, Natəvan, Aşıq Ələsgər, Yusif Məmmədəliyev, Cəfər Cabbarlı, Rəsul Rıza, Süleyman Rüstəm, Fərhad Bədəlbəyli, Mirzə Fətəli Axundzadə və başqa sənət adamlarına həsr etdiyi portretlər
bir çox ölkələrin sərgi salonlarını bəzəyir. Üçüncü ildə olan əhvalatdır bu. Kimsə onun şəklini çəkib, kişini çox yorublar. O ki, demiş ki, bundan sonra mən də rəssamsa oturmarım şəkil çəkməyə. Bizdə teatr müzeyi açılma münasibətində Üzeyir bəyin ora şəkli lazım oldu. Müzeyin direktorunu xahiş edir ki, bəs Üzeyir bəy otursun. Razılıq vermək ki, yox, yoxdur, bu boş yadadan vaxtını alırlar. Axır Adil İskəndarov zəng edir, dedi, bəy, gəl belə elə, sən bir dəfə otur, çox yox, elə bir yarım saat artıq lazımdır, sonra görərsən. Olmasa, daha razı, dedi, yaxşı. Mən gəldim, demək, yerimi rahatladım, malbertimi qoydum. Üzeyir bəy oturdu, çatan olduqca nazikdir, mən çəkən kömür rəsmi dadı mənə çatanın arxasından onu çox aydın görkür. Mən heç ağlıma gəlmir. Bir 15 dəqiqədən sonra əlim belə çıxartdı saatin, dedi ki, düz 15 dəqiqədə oturmuşam, amma özümü gördüm. Ədil müəllim haqlı idi oğul. Səndən yaxşı rəssam olacaq. Bundan sonra nə qədər istəyirsən, gəlib şəkilini çəkə bilərsən. Çox sağ ol, usta. Sən də sağ ol. Sağ ol. Təbii ki, gənc rəssamı çox sevindirdi və 2-3 portret çəkdim bir gün dağcım. Birinci portreti apardılar evə ki, Mələkə xanım baxsın. Şəkil gəlib çıxmadı. Xəbər göndərdilər ki, yox, bunu vermirik, bu bizim üçün qalmalıdır. Onda belə razılaşdı ki, portret onu bağışlayırıq, bir də əyləsin. Üzeyir bəy bir də oturdu və ikinci bir portret çəkdi. ...1959-cu ildə Moskvada Böyük Teatr səhnəsində keçirilən Azərbaycan Ədəbiyyatı və İncəsənəti 10 günlüyünün yekun konsertinə verilən tərtibat Mikayıl Abdullayeva məxsus idi. Opera Balet Teatrında bir çox bəstəkar və rejissorlarla işləyir. Onların səhnə əsərləri üçün dekor və geyim eskizləri hazırlayır. Üzeyir Hacıbəylinin Koroğlu, Leyli Məcnun operalarına, Qara Qarayevin İldırımlı Yollarla baletinə, Niyazinin Çitra baletinə səhnə tərtibatı, geyim və aksesuar eskizləri işləyir. Çitra baletinə görə dahi bəstəkarımız Maestro Niyazi Cəvahirlər Nehru adına beynəlxalq mükafatına layiq görüldü. Bu mükafata keçmiş SSR-də 10 nəfər, Azərbaycanda isə Maestro Niyazi və Mikayıl Abdullayev layiq görülmüşdü. Müasirlərimizi mütləq naturdan çəkirəm, burada vəziyyət nisbətən asan olur. Tarixi obrazları yaratmaq işi çox çətindir. Əvvəla tarixi simanın, demək, şəxsin yaşadığı dövrü, mühiti və onun yaradıcılığını mükəmməl bilməlisən. Bəzən dahi şairin öz-öz haqqında, öz simasından xəbər verir. Məsələn, Böyük Nəsimi ilk tərcibəndində yazardı. Dərkuyə qələndərə onu təzrid, bir iş o borud şəvana mayim. 18 yaşlı Nəsimi ilk tərcibəndində bildirir ki, mən qələndərlərin, yəni dərviş tayfasının həmən o gənc nümayəndəsiyəm ki, sifətimdə üzümdə nə buğum nə saqqalım var. Sifətindəki saxladığı xət, yəni xət saqqalı əhli tohid, yəni tək Allahlı İslam dininə aid olmasından xəbər verir və həmin bu xət Ümmül Kitab kitablar əhyandır. Adətən tarixi obrazları yaratmaq üçün beyt-beyt, sətir və sətir şair yaradıcılığına bələd olmaq mütləq lazımdır. Maraqlıdır ki, biz Böyük Nəsiminin obrazını ilk dəfə Mikayıl Abdullayevin gözü ilə görmüşük. ...1973-cü ildə heykəltaraş Albert Mustafayev ilə birgə İmadəddin Nəsiminin heykəlinin eskizini hazırlayırlar. Bu heykəl, rəssamın plastik sənətin də vərdişlərinə yaxından bələd olduğunu göstərir. Emalatxanasında olan Nəsiminin mühakiməsi heykəli də çox bəyənilmişdi. Həsən Seyidbəyli ilə mən süd qardaşıydıq. Mənim anamla Həsənin anası çox yaxın rəfiq idilər.
Deyirlər ki, onun anası nədənsə qəfil qorxur, südü kəsilir. Bir dəfə Həsən anama dedi: "Ay Cavahir ana, sənin südün gör necə qüvvətlidir ki, iki böyük sənətkar yetişdirir. Hətta o özünün Cəbhədən Cəbhəyə romanında ana obrazına anamızın şərəfinə Cəvahir adı vermişdi." Həsənin yazdığı Uzaq Sahillərdə romanının qəhrəmanı Mehdi Hüseynzadə Mixaylo ilə bir kursda oxumuşdu. Onun ssenaridə rəssam obrazı kimi geyiminin və xarakterinin tapılmasında mənim də köməyim oldu. Mikayıl Abdullayevə görə dilindən, dinindən, irqindən, milliyyətindən asılı olmayaraq qadın ilk növbədə anadır. O, xüsusi hörmətə layiqdir. Çünki anaya olan böyük məhbətdən doğur. Vaxtı ilə anam sənətimə iki qat məhbət bəslərdi. Birincisi, övlada, özü də son beşiyinə olan məhbəti, ikincisi, bir yaşından gözləri tutulan körpədən bütün umudlarını kəsdiyi halda o, həyata qayıdaraq əli qələm tutur və yiyələndiyi sənətin ən yüksək şərəfli titullarına layiq görür. Həyat yoldaşım Leyla xanımın hələ tələbə olduğu vaxtdan ta indinin özünə qədər şəkillərini, portretlərini çəkmişəm. Oğlum Camini bir aylığından tutmuş, fasiləsi çəkmişəm. Səttar Bəhlulzadə ilə çox yaxın dost idik. Bir dəfə yadımdadır, emalatxanaya gəlmişdi. Tez çayniki götürdüm ki, Səttara çay süzüm. Gülərək dedi: "Əndər gəlsin." O vaxt bu söz mənim çox xoşuma gəlmişdi. Hərdən özüm də o sözü işlədərdim: "Əndər gəlsin." Sənət aləmində o, dəstixətdi. Özünə məxsusluğu ilə tanınan və seçilən sənətkarlardan idi. Elə bu səbəbdən də o vaxtlar ölkə rəhbəri, ümummilli lider Heydər Əliyev 1973-cü ildə Nizami metrosunun daxili interyerinin tərtibatını bu böyük rəssama həvalə etdi. Burada həddindən çox dəqiqlik və zövqlü rəng seçimi olmalı idi. Rəngli kompozisiya forma etibarı ilə fərqlidir. Nizami metrosu monumental mozaikasını Leninqrad ustaları ilə birgə yığır. Nəhayət, 5 il davam edən mozaik tərtibat işləri 1979-cu ildə başa çatdı. Ulu öndər Heydər Əliyev Nizami metro stansiyasının açılışını etməklə bu monumental əsər haqqında öz fikirlərini söyləmişdi. Bakı metrosunun Nizami stansiyasının dekorativ təsviri mozaikaları rəssamın monumental rəssamlığa qiymətli töhfəsidir. Xəmsədəki obrazlar qalereyası böyük şairin əzəmətli portreti ilə tamamlanır. Parlaq obrazlar, ifadəli xətlər, rəngin dekorativ ahəngdarlığı bu mozaik silsiləni daha baxımlı eləyir. ...1959-cu ildən Azərbaycan SSR Ali Sovetinə Quba rayonu üzrə deputat seçilən Mikayıl Abdullayev düz 40 il bu missiyanın öhdəsindən şərəflə gəldi. Mikayıl Abdullayev böyük sənətkar, vətənpərvər rəssam idi. Xalqına sonsuz məhəbbət hissi ilə yaşayıb yaradan fırça ustasına, milli mədəniyyətimizin inkişafındakı xidmətlərinə görə yüksək dövlət mükafatları da verilmişdi. 1958-ci ildə SSR Rəssamlıq Akademiyasının müxbir üzvü seçilmiş, 1963-cü ildə SSR Xalq Rəssamı adına, 1974-cü ildə Azərbaycan SSR Dövlət Mükafatına layiq görülmüşdü. Mikayıl Abdullayev 1973-cü ildən SSR Rəssamlıq Akademiyasının Boyakarlıq və Rəngkarlıq üzrə Yaradıcılıq Emalatxanasının rəhbəri,
Azərbaycan Dövlət Mədəniyyət və İnsanət Universitetinin rəssamlıq fakültəsinin professoru idi. O, Avrasiya məkanında lirik-romantik tablolar müəllifi kimi tanınır və sevilirdi. Paris, London, Berlin, Sofya, Varşava, Monreal, Praga, Belqrad, Leipzig, Brüssel, Dehli, Qahirə, Moskva, Leningrad və dünyanın bir çox başqa şəhərlərində dəfələrlə fərdi yaradıcılıq sərgilərini nümayiş etdirdi. Almaniyada onun yaradıcılığına maraq olduqca böyük idi. Əsərləri dünya şöhrətli Botticelli, Van Gogh, Goya, Leonardo da Vinci, Michelangelo, Rafael, Rembrandt, Renoir, Picasso, Surikov kimi dahi rəssamların ölməz əsərləri ilə eyni kitabda, ilk səhifələrdə çap olunub. 1959, 1960 və 65-ci illərdə Zeyman İncisənət Nəşriyyatı yenidən əsərləri ilə bağlı təkrar kitablar nəşr etdirmişdi. Очень талантливый художник, очень. Во всех работах у него очень глубоко цветовая гамма передавала Азербайджан всегда. Это у него, это его особенность дара, его таланта. Жанр у него был, он любил сельскую природу, натуральную. Женщины национальных костюмов, кялагаи, когда все. Он это все очень хорошо писал и делал. Это его направление такое природное было. Он по природе был неофициальный художник. Он должен был это все время рисовать. И наш народ увидит еще одного из наших талантливых, глубже еще познает его творчество, его живописный талант. Это только благодаря этой земле. Такой дар, я думаю, не может быть иного. Xalq rəssamı akademik Mikayıl Abdullayevin çoxillik yaradıcılığına ən böyük töhfəni ümummilli lider Heydər Əliyev verdi. Elə Mikayıl Abdullayevin özü də Ulu Öndərin ona təqdim etdiyi İstiqlal Ordenini zəhmət və yaradıcılığına verilən ən böyük, ən qiymətli mükafat sayırdı. 2006-cı il noyabrın 30-da Moskvada Mikayıl Abdullayevin növbəti sərgisi açıldı. Moskvanın mədəniyyət və incisənət xadimləri, sənətsevərlər Mikayıl Abdullayevin çoxşaxəli yaradıcılığı ilə bir daha tanış oldular. Rusiya Elmlər Akademiyasının medal və diplomu Azərbaycan səfirinə təqdim olundu. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə 2011-ci il dekabrın 19-da xalq rəssamı Mikayıl Abdullayevin yubileyi təntənəli şəkildə qeyd edildi. Rəssamın işlərindən ibarət sərgi sənətsevərlərə təqdim olundu. Onun Arazın o tayında qrafik silsilə əsərləri Cənubi Azərbaycanla bağlı olduqca lakonik və inandırıcı informasiyalar verir. Bu istək onu ata həsrəti ilə gözlərini yolda qoyan ağrılı mövzu idi. Hər addımbaşı adı ilə başlayan bu qrafik işlər ümid kompozisiyası ilə tamamlanır.
rəssam Mikayıl Abdullayev ömrünün sonuna kimi yazır, yaradır, yeni-yeni əsərləri haqqında düşünürdü. Mikayıl Abdullayev deyirdi ki, mən portretimi bir gün işləyəm. Deyir, Mikayıl müəllim, oturun. Həsanı sıxdı sinəsinə və dərin nəfəs aldı. Sonra başladı o uşaqlığından danışmağa. Siz fikir verirsiniz ki, o hiç mənə baxmır. Öz aləminə baxır, öz ürəyinə baxır. O tam səmimi ilə razılaşdı ki, bu mənə. Belə bir dövr gəldi, bu dünyasını değişdi. Sonra mənə xahiş edilər ki, biz onun qəbrisini, abidəsini. Doğrudan da mən çalışdım, ona layiq olsun, əsər olsun. Onun adı Azərbaycan klassik rəssamlıq sənətinin simvolu kimi əbədi yaddaşlarda həkk olunub. Nəvələri Alişa və Nərgiz indi onun sənət yolunu davam etdirirlər. Deməli, nə vaxtsa sərgi salonlarında Mikayıl Abdullayevin nəfəsi yenidən hiss olunacaq. Azərbaycan rəngkarlığı tarixində mükəmməl kolorit ustası kimi tanınan akademik Mikayıl Abdullayev bütün varlığı ilə sənət üçün doğulmuşdu.